Əkbər başı münşəqq olur olsun nə sözüm var nə sözüm var Dilsiz balam əmsin oxu fustan əvəzində Gündən də gözəl güllərimin rəngi saralsın Olsun gül-i İslam şükufan əvəzində Heykər 114 ola oğlum mənim Allah mənim Allah qurban verəm hər surəy Quran əvəzində qurban verəm hər surəy İmam Hüseyn əl-Əsəlamın inqilabında, qiyamında, Cərbeləh hadisəsində İmam Hüseynin iki keyfiyyəti, iki xüsusiyyəti özünü qəvarlıq şəkildə göstərir. İmam Hüseynin iki xüsusiyyətini Cərbeləh hadisəsində görürük. Biri mərhəmət və şəfqət, biri də izzət və qudrettir. Bir tərəfdən mərhəmət və rəhmat görürük. İmam Sən hətta düşmənlərinə qarşı rəhimlidir, mərhəmətlidir. Hətta öz düşmənlərinə öz əliylə su verir. Susuzları su ilə təmin edir. Hətta meydanda tək qalandı, bütün əzizlərini itirdiyindən sonra düşmənə müraciətlə deyir ki, "İndi də tövbə ilə söz, bütün bu qanları sizə halal elirəm, bağışlayıram. Tövbə qapısı sizin üçün açıqdır. Nə qədər mənim qanım tökülməyib, tövbe eləmək imkanınız var. Yəni o qədər qiymətli qanunları Əli Əşkərin, Hz. Əvəl Fazın qanununu, Əli Əsxərin qanununu axır məqamda da düşmənlərə bağışlamağa hazırdı bir şərtlə ki, onlar tövbə edib Allah tərəf qayıtsınlar. Baxırsan, İmamın kərəmini və mərhəmətini görürsən. Hürrün tövbəsində bu barədə də danışdıq. Hür hadisənin səbəbçarlarından biri idi. Hür ilk dəfə İmam Sənə Əleyhissəlamın qoşununu, dəstəsini mühasirəyə alan bir şəxs idi. Amma bir məqamda Tür peşman olur. İmam Sən Əleyhissəlam onu zərrə qədər qınamır. Ona Hər hansı bir sərt söz demir ki, bu nə vaxtın tövbəsidir, sən bu qədər cinayətə səbəb olmusan filan. Heç nə demir. Nəinki demir heç qoymur o peşmançlığını dilinə gətirsin. O İmamsə ona yaxınlaşanda, İmam ona baxır və irfə əsəkdir, başını qaldır, başını aşağı salma. Və onu bağrına basır, qucaqlayır və tövbəsini qəbul edir, onu bağışlayır. Bu mərhəmətin və rəhmətin yanında biz həm də İmam sənin izzətini görürük. İzzət olmasa, qudrat olmasa, mərhəmət zəllə idi. Mərhəmət olmasa, şəfqət olmasa, izzət təkcəbbürdü. Övliyalarda bu iki xüsusiyyət var. Həm mərhəmət var, həm izzət var. Həm qudrat var. Bu ikisini biz İmam Sən Əli (s.a.)nın da vücudunda görürük. Bu qədər mərhəmət var İmam Səndə. Düşmənə qarşı, dosta qarşı, hər insana qarşı. Amma bir zərrə qədər zəiflik yoxdur onda. Bir an belə zəiflik göstərmir. İzzətlə danışır, möhkəm danışır. Mərhəmətin izzətlə heç bir ziddiyyəti yoxdur. Bunlar bir-birini tamamlayır əslində. Xır andısir, danışır and verir, çıxış eləyir. Deyir ki, siz and verirəm Allah'a cemaata düşmənə müraciət eləyir. Sizə and verirəm Allah'a deyin görüm mən məni tanıyırsız ya yox. Belə başlayır sözünə. Deyin görüm məni tanıyırsız ya yox. Dillər bəli, sən peyğəmbərin nəvəsi Hüseyn ibn Əli isən. Kifayətdir. Deyir sizə and verirəm Allah'a deyin görüm bilirsiz mənim cəhdim Rəsulullah da peyğəmbərdir. Dillər: Bəli, and olsun Allah'a bilirik. Sizə and verirəm Allah'a. Bilirsizmi ki, mənim atam Əliy ibn Əbu Talibdir. Dillər: Bəli, and olsun Allah'a bilirik. Sizə and verirəm Allah'a. Bilirsizmi ki, mənim anam peyğəmbərin qızı Fatimə-zəhradır. Bəli, and olsun Allah'a bilirik siz and verirəm Allah'a bilirsizmi ki mənim nənəm Xədicədir islama ilk iman gətirmiş xanımdır deyirlər bəli and olsun Allah'a bilirəm siz and verirəm Allah'a bilirsizmi ki seyyidü şühəda seyyidü şühəda Həmzə mənim atamın əmsidir deyirlər bəli and olsun Allah'a bilirəm siz and verirəm Allah'a bilirsizmi ki mənim əmim Cəfər tayyardır Bəli, and olsun Allah bilirü. Siz and verirəm Allahə bilirsizmi ki, mənim yanımdakı qılınc peyğəmbərin qılıncıdır. Bəli, and olsun Allah bilirü. Siz and verirəm Allahə bilirsizmi ki, mənim başımdakı əmmamə peyğəmbər əmmaməsidir. Bəli, and olsun Allah bilirü. Hamısını bilirü. Bütün hamısını bilirü. Amma səni susuz öldürməyincə süzsüz qətlə yetirməyincə biz səndən əl çəkməyincə bunların hamısını bilərsiniz. Bu mərhəmətdir. Hüseyn yada salır. İmam Hüseyn əleyhissalam xatırladır, bəlkə onların ürəyində təsir qoysun. Amma bu mərhəmətin içində zərrə qədər yalvarış görməzsüz siz. Çünki görürsən dillər təslim ol səndən əl çəkəy. Beyyət elə, yezidə əlvi uzad səndən əl çəkəy. Onda dərhal buyurur. Vallahi la'utiku biyadi Ey ata az-zəlil, vəla afirru firar al-əbid. Buyurur and olsun Allah'a, mən nə zəlilər kimi sizə əlimi uzadacam, nə də kölələr kimi qasıb gedəcəm. Mən sizin qabağınızdayam. Dinə həmlə İlyas əsusa, məni qabağızda görəcəksiz. Mənim vücudumu qarşınızda görəcəksiz. Mən öz canımı siper eləyəcəm Allah'ın dinini qorumaq üçün. Məni öldürməklə qorxudursunuz? Elə bilirsiz mən bu sözləri danışıram ki, siz məni öldürməyəsiniz? Ölüm izzətli ölüm mənim üçün zəlil yaşamaqdan daha üstündür. İzzətlə ölümü qəbul etmək mənim üçün zillətlə yaşamaqdan daha üstündür. İmam Şəhinin mərhəmətinin yanında ruhunun əzəmətini və dönməzliyini görürəm. Bunu bir-birindən ayırmaq olmaz. İmam Hüseyni sırf mərhəmət rəmzi kimi qəbul edib, onun izzətini inkar eləsəy İmam Hüseyni tanımamış o. Və izzəti qəbul edib, mərhəmətini inkar eləsəy onda da İmam Hüseyni tanımamış o. İmam Hüseynin ruhunun əzəməti Kərbəla hadisəsini canlandırır bizim gözümüzün önündə, əzəmətlə canlandırır. Görürük ki, nə böyük ruh sahibid imamsən əleyhissalam. Ruh da böyük oldusa, onda vay bədəninin halına. Ruh böyük oldusa, ruh əzəmətli oldusa, onda gərək Aşura günü o bədənə 300 dənə yara vurulsun. Ruh bədəni buna məcbur eləyir. Onda gərək bədən atların ayağı altında tapdalansın. Amma ruh zərrə qədər tapdanmağa icazə vermir. Ruh öz əzəmətini, izzətini qorumaq üçün bədəni göndərir atlar ayağının altına. Amma ruhun tapdanmasına imkan vermir. Ruh razıdır ki, baş bədəndən ayrılsın. Başı bədəndən ayırsınlar, amma öz ayaqları ilə zalımın qapısına getmir. Bu belə əzəmətli ruhdur. Yezid xanım Zeynəbə deyir ki, başı görür, gətirirlər. Deyir bu qardaşımın başıdır. Zeynəb deyir: "Bəli." Dalıca soruşur Yazidtdən: "Bəs xanı ayaqları?" Xanım Zeynəb bilirsiniz nə demək istəyir? O, demək istəyir ki, nə qədər bu baş bədəndə idi, çox çalışdın öz ayağı ilə gəlsin, sənə tərəf gəlmədi. Razı oldu Niziyəyə vurulsun, gəlsin, amma öz ayağı üstə sənə tərəf gəlmədi, sənin qapıva gəlmədi. Bu baş an ancaq o halda gələr sənin yanına ki, onu bədəndən ayırıb Niziyəyə vurasan. Bu xoşuna heç vaxt gəlməz. Bu insan razı oldu başı bədənindən ayrılsın, amma azadlığı əlindən alınmasın. Bu Hüseynin izzətidir. Hüseynin hadisəsinin əzəmətidir. Ona ölüm barədə danışanda düşmənə baxır, deyir: "Ölüm kişilər üçün, qadınlar üçün necə boyunbağı zinətdirsə, ölüm kişilər üçün belə bir zinətdir." And olsun Allah'a, ata-babalarıma qovuşmaq həvəsim, şövqüm Yusufun Yaqubun oğlu Yusufa qovuşmaq istəyindən daha artıqdır. Yaqub o qədər Yusufu arzuladı ki, gözünün nurunu itirdi. Mənim öz atama Əliy ibn Əbu Talibə, öz babama, Həzrət Peyğəmbərə qovuşmaq arzum Yaqubun öz balasına qovuşmaq arzusundan qat-qat şiddətlidir. Məni ölümlə qorxudursuz? Ölüm mənim üçün ölümü saadat, zalımlarla birlikdə yaşamaq isə zillət hesab edirəm. Zülmə boyun əyib yaşamağı zəlillik sayıram. Bu həyatdansa ölüm yaxşıdır, ölüm xoşbəxt, xoşbəxtlikdir saadatdır mənim üçün. Bütün Kərbəla hadisəsini gedin kitablarda oxuyun, mütaliə eləyin, qulaq asın. Bir yerində xahiş görməzsiz. Xahişə oxşar bir söz görməzsiz. Heç bir yerində bir zərrə qədər zəiflik görməzsiz. Hara baxsaz qətiyyət və dönməzlik görərsiz. Həm mərhəmmətin yanında, rəhmətin mərhəbancılığının yanında, qətiyyətlə mərhəmət bir-birinə qarışıb. Düşmən qoşunun qarşısında dayanıb, üzünü tutup düşmənlərə deyir: "Əla və innət-təyyabət-təyyi qadraxə zəbənasnətəyn, bəynə sillətə və zillə. Bilin, ağah olun." Düşmənə deyir: "Sizin rəhbəriniz, o alçaq oğlu alçaq, məni iki yol ayrıcında qoyub. Ya qılınz yolu, ya zəllət yolu." Amma bütün dünyaya elan elirəm. İndiki nəsillər bilsin, gələcək nəsillər bilsin, qiyamətə qədər bütün bəşəriyyətə elan elirəm ki, peyhat minəzillə. Bəyan elirəm, elan elirəm ki, hamı bilsin bizdən zəllilik uzaqdır. Bizdən alçaqlıq uzaqdır. Biz zəlliliklə heçcəsə əl uzatmayacağıq, heçcəsə boyun əyməyəcəyik. Hey hat minə zilla İmam Sənə Əleyhissəlamın hərəkətinin əsas şüarıdır, əsas qayəsidir, ana xəttidir. Hüseyn izzətindən heç nəyin bahasına çəkməyə razı olmadı. Buyurur mənə tərbiyə verən insanlar. Mən tərbiyə aldığım insanlar yol verməz, imkan verməz ki mən zəllilliklə yerdə təslim Əli Uzadan. Mənə anam Fatime Zehra belə tərbiyə verməyib ki, mən zillətlə və zəlililiklə Yezid kimsinə beyət eləyim, Yezid kimsinə əl uzadım. Bu bir fədakarlıqdır və qətiyyətdir. Amma bu qətiyyətdə, bu fədakarlıqda siz zərrə qədər təkcəbbür görməsiz. Zərrə qədər mənəmsili görməsiz. Bu qəhrəmanlıq başqa qəhrəmanlıqlardan fərqlidir. Qəhrəmanlar adətən təkcəbbürlü olur. Şücəyyət adətən təkcəbbürlə yanaş olur. Amma bunlarda şücəyyət, qətiyyət və izzət var, amma mənəmcilik və təkcəbbür yoxdur. Bu Əhləbeytin qətiyyətinin, izzətinin fərqidir, özünə məxsus xüsusiyyətidir. Axı anına qədər, axır dəqiqəsinə qədər, canı bədənindən çıxana qədər ruhunda qətiyyət və dönməzlik görürü. Bəlkə axırda onun ruhunu sarsıdı da bilirlər. Bəlkə axırda o biraz yumşalır, bəlkə biraz zəifliyir. Sən hər nəyini Allah yolunda verib, hər şeyini, malik olduğu hər şeyi Mən tanışıram, siz bir anlıq təsəvvür eləyin onun halını. Ədislərdə var ən isti gün, Aşura günüdür. Allah da imtihanı belə yaratmışdı sən üçün. Suyun qabağını bağlayıblar. Heçcə su isə bilmir. Uşaqların əl atəş səsi, susuzdan yanırlar. Bu yandan bir şiddətli döyüş. Qardaşlar, övladlar, Hamş şahid olub. Bacısının uşaqları, qardaşının uşaqları, ən sevdiyi dostları, sahabeləri hamısı şahid olub. Özünün bədəninə üçüz yara vurublar. Yaranı yaranın üstündən vurublar. Atdan yerə salıblar. Xeymlərə hücum elirlər. Qan axdığuca suzluq bir az da çoxalır, gün üstünə Yağır və günəşin yağışı altında, günəş bütün qızmar şüaları altında can verir. Susuzluq, dodaq quruyur. Düşmənlərdən biri deyir ki, məni cəlb elədi bu mənzərə. Mən gedib dayanıb Hüseynə baxıram. Ancaq gözümüz dilləmişəm ona baxıram, görüm axırı nə olacaq bunun. Bu ki belə başlamışdı. Ki zillət bizdən uzaqdır, zəlləlik bizdən uzaqdır. Mən təslim olmaram, görüm axırda nə deyir. Bu qədər hadisə onun ruhunda qırıqlıq yaradıb, yoxsa yox? Mən diqqətlə baxıram, görürəm ki, onun dodaqları tərpəndi. Dodaqlar tərpənəndə mən diqqət elədim, görüm bu nə deyir. Səsini eşidə bilmirəm, çünki çox zəyif səslə danışır. Səsi çox zəyifdir. Baxtım gördüm deyir İlahi rızam bikazaik və teslimən le əmrik la məbuda sivak yağı yasəl müstəğisin Gördüm deyir Allah səndən nə gəldisə razıyam Zərrə-kədər narazlığım yoxdur Əkbər başı müşəqqəq olur olsun nə sözüm var Dilsiz balam əmsin oxub pistan əvəzində Güldən də gözəl güllərimin rəngi saralsın. Olsun gül-i İslam şukufan əvəzində. Heycar 114 ola oğlum mənim Allah. Qurban verəm hər surəyü Quran əvəzində. Gördüm dilindən razılıq kəlmələri. Ancaq rızayətdir ilah razıyam, əmrün varsa yenə də təsliməm. Səndən başqa Hüseynin sığınacağı yoxdur. Hüseynin gücü səndəndir, sənə sığınır, səndən güc alıb axır saatlarında da sənə sığınır.